Ramazan məktəbi. Peyğəmbərimiz danlayırdı. Heç biriniz oruclu olduğunuz üçün nalayıq söz söyləməsin və heç kimlə mübahisə etməsin. Əgər bir nəfər onunla söyərsə və ya satışarsa, mən orucluyam desin. Böyük günahlar hansılardır? İnsanın cəhənnəm əzabı çəkməsinə səbəb olan bəzi böyük günahlar. 1. Allaha şərik qoşmaq. 2. Falçılara, kahinlərə, gələcəkdən xəbər verdiklərini iddia edənlərə inanmaq. 3. Allahdan başqası adına and içmək. 4. Həzrəti Peyğəmbər sallallahu aleyhi və səlləm və sahabələri haqqında nalayıq söz söyləmək. 5. 5 vaxt namazı vaxtlarında qılmayıb qəzaya saxlamaq. 6. Səbəbsiz olaraq Ramazan orucunu tutmamaq. 7. Halal və haram qəbul etməmək. 8. Qarnı doyduqdan sonra yeməyə davam etmək. 9. Sipirtli içkilər içmək. Narkotik maddələr qəbul etmək. 10. Döymə etdirmək. 11. Oğurluq etmək. Başqasının malını zorla almaq. Mahya, Ramazan içində sonsuzluğu rəmzi olan tünt mavi, göy üzü və ona tərəf gedən Allah Taalanın birliyini təmsil edən uzun minarələr. Həmin minarələr arasında lampalarla yazılmış əzəmətli bir yazı. Xoş gəldin ey Ramazan, şəfaət ya Rasulullah, 11 ayın sultanı. Bu ayın gecələrində insan əlinin dəyə biləcəyi ən yüksək yerdə Ramazan bu sözlərlə qarşılanır. Məhz Ramazana şəhərə canlılıq verən bu aydınlıq yaraşar. Şəhərdə bir canlanma başlar. Qəndillərin işığı mahyaların parıltalarına qarışar. Küçə işıqları da onların həyəcanına ortaq olunca aydınlıq möminlərin tərtəmiz olan çöhrələrində əks olunar. Bu aydınlıq günəşi görənə tərk etməz. Allahım, möminlər olaraq aramızdakı qəlb münasibətimiz olan bu mahiyalarla birlikdə qiyamətə qədər var et. Amin. İftar da, ey rəhmət və mərhəməti bütün məxluqatları əhatə edim Allahım. Biraz əvvəl Quran oxudum. Anam deyir ki, sən Quran-ı kərimi oxuduğun dillə, ona baxan gözə, onu tutan ələ cəhənnəm əzabı toxundurmazsan. Oruc dilimlə, gözümlə oxuduğum bu ayələri anamın, atamın, qardaşlarımın və bütün möminlərin əfv və mərhəmətini vəsilə et. Amin.